Əməkdar artist Mətanət İskəndərlinin keçmiş gəlini Canana sənətçiyə növbəti dəfə barışıq addım atıb. Bizimlə sənverilişində qonaq olan Canana müğənnidən aralarındakı küsülülüyə son qoymalarını istəyib. O, bunu övladları üçün etdiyini bildirib. Mətanət xanıma hər zaman hörmətim var, uşaqlarımın nənəsidir. Mən mehribanlıq istəyirəm, çünki övladlarımın psixologiyası mənim üçün çox önəmlidir. Biz mehriban olaq, uşaqlarım da birlikdə olduğumuzu görüb sevinsinlər. Hamı ayrılır, qismətdir, hər kəsin bir tali yazısı var. O demək deyil ki, biz düşmən olmalıyıq. Uşaqlarım yanıma gəlir, Kərimlə danışıram, deyirəm ki, atana söylə bir yerə gedək. Soruşur ki, sən atamı bağışlayırsan, deyirəm, əlbəttə düşmən deyilik, sizə görə mehribanıq. Uşaqlar travma alır, bir gün yanımda qalır. Yuxudan oyananda deyir ki, atamı seçəcəm. Deyirəm, yat, məhkəmədə deyilsən. Şüuraltı o qədər yeridilib ki, istəmərəm belə olsun. Ancaq sülh və mehribanlıq istəyirəm. Bir yerdə gəzək, ata da var, ana da var. Mətanət xanımdan da böyüklük olaraq istəyirəm ki, mehribanlıq olsun. Kiçik olaraq ondan barışıq istəyirəm. Bunu övladlarıma görə edirəm. Ondan heç nə istəmirəm. Qeyd edək ki, Canana Novruz bayramında da Mətanət İskəndərlidən aralarındakı küsülülüyə son qoymasını xahiş etmişdi. Mətanət İskəndərlinin oğlu Kərim və Canana ötən il boşanıb və 3 uşaq atada qalıb. Canana apellyasiya məhkəməsinə müraciət edərək övladlarının qəyyumluğunu alıb.